Şəkidə qoyun otaran 35 yaşlı kişini ilan sancıb. Rayonun aşağı Şabalıd kənd sakini 1981-ci il təvəllüdlü Cəmil Nurəddin oğlu Abdullayev ilan saçması xəsarətləri ilə xəstəxanaya daxil olub. Həkim müayinəsi və araşdırması zamanı məlum olub ki, 35 yaşlı Cəmil Abdullayev aşağı Şabalıd kəndinin inzibati ərazisində qoyun otararkən ilan qəfildən onun sol ayağının topuq nahiyəsindən sancıb. Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilən Cəmil Abdullayevə lazımi tibbi yardım göstərilib, hazırda vəziyyəti orta stabil qiymətləndirilir. Müalicəsi davam etdirilir.